sevgimizi göstərmək üçün sözlərə ehtiyac yoxdur. Sözlərlə ifadə etməsək də, onlar üçün ən yaxşısını seçir, rahatlıqları üçün əlimizdən gələn hər şeyi edirik. Daha yaxşı, daha keyfiyyətli və gözəl həyat arzularımızı onların bizim üçün nə qədər xüsusi olduqlarını bildirərək çatdırırıq. Qayğıkeşliyimiz onların hər gününün nurlu keçməsi üçündür. Nur Tekstil olaraq sizi düşünür və mərkəzimizə ayaq basdığınız ilk andan özünüzü evdəki tək hiss etməyiniz üçün doğmalıq bəxş edirik. Nur Tekstil, nurlu bir həyat üçün.